Hər kəsi salamlayıram. Gördüyümüz bu bina Sumqayıt şəhərində Aslan Xidmətinin arxasında yerləşən 85 saylı yataqxanadır. Bu bina qəzalı vəziyyətdə olduğu üçün bir müddət əvvəl buradan qaçqınların bir hissəsini çıxardıblar. Sonradan məcburiyyət səbəbindən bəzi qaçqınlar buranı təmir edib yaşayıblar. Amma birinci mərtəbədə yaşayış olmayıb, demək olar ki, İndi də Qubadlının icrası gəlib deyir ki, biz bura Qubadlı qaçqınlarını, bir də ki, qazilərini yerləşdirmək istəyirik. Biz özümüz iki qardaşıq, qardaşım evlidir, mən də hələ ki subayam, 30 yaşım var. Qardaşımda iki uşaq var, bir otaqda o qalır, bir otaqda mən qalıram. Yəni, o hər bir otağı da özümüz düzəltmişik. Hamamını, tualetini, hər bir şəraitini özümüz düzəltmişik. İndi də bu Qubadlının icra nümayəndəsi gəlib deyir ki, bu otağı boşalt, 50-ci otağı boşalt, biz bura qazı yerləşdirəcək. Mən ona bildirirəm ki, birincisi, mən Laçın rayon məcburi köçkünüyəm. Hökumətin, prezidentin əmri var ki, qaçqınlara evlə təmin edilməmiş, qaldıqları ərazidən heç kəs çıxarda bilməz. Bu bir. İkincisi odur ki, qazlar üçün hökumət pul ayırılıb ki, onlar üçün ayrıca ev tikilsin. Yoxsa ki, bu gördüyümüz qəzalı yararsız binaya yerləşdirilmək nə dərəcə düzgün olardı? Məncə bu haqsızlıq olardı. Çünki onlar bu qəzalı binaya layiq deyirlər. Əvəzində mənə bildirir ki, biz heç nə bilmirik. Birinci gün bu otağı boşalt. Bunlar Sumqayıtdakı dövlət məmurlarına, ümumiyyətlə prezidentinin qərarlarına heç bir şeyi əhəmiyyət vermir. Fironluq edirlər Sumqayıt şəhərində. Buradan üzümü tuturam ölkə prezidentinə, adiyyatı qurumlara. Xahiş edirəm, Qubadlının icrası ilə məşğul olsunlar. Lazımı tədbirlər görsünlər. İndi mən bu binanın böyürdən də çəkəcəm, nə dərəcədə, hansı vəziyyətdə olduğunu sizə göstərəcəm. Gördüyümüz həmən binanın böyür hissəsidir. Çox vəziyyəti çox pis gündədir, demək olar ki, bu bina çox pis gündədir. Biz bundan bağlı prezident aparatına məktub göndərmişik. İnanırıq ki, yaxın zamanlarda bizə cavab gələcək.